Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar incəsənət xadimi bəstəkar Ruhəngiz Qasımovaya ağır itki yüz verib. Axşam Az xəbər verir ki, bu haqda əməkdar incəsənət xadimi bəstəkar Cavanşir Quliyev sosial şəbəkə hesabında məlumat yayıb. O bildirib ki, Ruhəngiz Qasımovanın həyat yoldaşı Vasif Süleymanov vəfat edib. Allah rəhmət eləsin, amin, amin, yeri cənnət olsun, amin, amin.